Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Qaya ansamblının gitaracısı, pedagog, rəssam və şair Adil Qədirov vəfat edib. Son xəbər az bildirir ki, bunu trendə Qayanın vokalçısı, xalq artisti Cavan Zeynallı deyib. Onun sözlərinə görə, musiqiçi 66 yaşında koronavirusdan dünyasını dəyişib. Adil Qədirov 1980-ci illərdə Qaya ansamblının və onun nəzdində yaradılmış Talisman rock qrupunun üzvü olub.